abunə olun. İmişlidə yol qəzası baş verib. Oxazın bölgə müxbirinin məlumatına görə, hadisə rayonun 32 kəndi ərazisində qeydə alınıb. İmişli rayon sakini 1977-ci il təvəllüdlü Qarayev Qarakişi Ənvər oğlu idarə etdiyi Mitsubishi markalı maşını kanala aşırıb. Qəza zamanı müxtəlif xəsarətlər alan sürücü İmişli rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Sürücünün avtomobili sərxoş vəziyyətdə idarə etdiyi bildirilir. Faktla bağlı araşdırma aparılır.